Hər vaxtınız xeyir olsun. Mərkəzi yola çox yaxın məsafədə kupçalı, əşyalı, 3 otaqlı həyət evi satışa çıxıb. Şəxsi tikilidir. Evin dörd bir tərəfinə keçid mümkündür. Yerləşmə yeri Zabrat qəsəbəsidir. Mərkəzi yoldan 50 metr məsafədədir. Qeyd etdiyim kimi ev şəxsi özünə tikilmiş evdir. Satış zamanı da əşyalar evdə qalacaq. Dəhliz polu laminatdır. Sağ tərəfdə mətbəx yerləşir. Hamam və sanitar qovşaq ikisi birlikdə. Solda bir otaq, ikinci yataq otağı və girişdə solda isə qonaq otağı. Evin qiyməti 115 min manat, sənəd kupçadır, yerləşmə yeri Sabunçu rayon Zabrat qəsəbəsidir. Əlavə suallarınız üçün nömrə ilə əlaqə saxlaya bilərsiniz.